9 sayılı Binəqədi ikinci 20.583 nəfər, 40,61%. 10 sayılı Binəqədi üçüncü 21.109 nəfər, 40,35%. 11 sayılı Binəqədi Qaradağ 21.247 nəfər, 37,11%. 12 sayılı Xəzər birinci 20.563 nəfər, 42,57%. 13 sayılı Xəzər ikinci 22.350 nəfər, 40,4%. 14 sayılı Xəzər Pirallahı 22.820 nəfər, 40,22%. 15 sayılı Yasamal birinci 13.817 nəfər, 25,43%. 16 sayılı Yasamal ikinci 14.341 nəfər, 26,69%. 17 sayılı Yasamal üçüncü 12.332 nəfər, 23,7%. 17 sayılı Nərimanov Nizami Binəqədi 16.236 nəfər, 28,74%. 19 sayılı Nərimanov birinci 13.016 nəfər, 23,69%. 20 sayılı Nərimanov ikinci 13.739 nəfər, 27,63%. 21 sayılı Nəsimi Binəqədi 13.703 nəfər, 28,18%. 22 sayılı Nəsimi Yasamal 16.082 nəfər, 30,74%. 23 sayılı Nəsimi Səbail 15.488 nəfər, 31,19%. 24 sayılı Nizami birinci 14.722 nəfər, 29,49%. 25 sayılı Nizami ikinci 14.340 nəfər, 29,79%. 26 sayılı Sabunçu birinci 19.559 nəfər, 36,92%. 27 sayılı Sabunçu ikinci 19.191 nəfər, 36,15%. 28 sayılı Sabunçu üçüncü 18.059 nəfər, 36,24%. 29 sayılı Sabunçu 4-cü 19.925 nəfər, 35,39%. 30 sayılı Suraxanı 1-ci 14.495 nəfər, 27,37%. 31 sayılı Suraxanı 2-ci 13.917 nəfər, 27,27%. 32 sayılı Suraxanı 3-cü 14.769 nəfər, 27,31%. 33 sayılı Xətai 1-ci 14.591 nəfər, 29,69%. 34 sayılı Xətai 2-ci 13.629 nəfər, 27%. 35 sayılı Xətai 3-cü 15.885 nəfər, 28,94%. 36 sayılı Xətai Suraxanı 13.724 nəfər, 27,42%. 37 sayılı Qaradağ 23.028 nəfər, 38,14%. 38 sayılı Gəncə 1-ci 20.140 nəfər, 37,41%. 39 sayılı Gəncə 2-ci 19.071 nəfər, 37,42%. 40 sayılı Gəncə 3-cü 20.399 nəfər, 37,14%. 41 sayılı Gəncə Samux Göranboy 19.288 nəfər, 37,98%. 42 sayılı Sumqayıt 1-ci 19.999 nəfər, 39,9%. 43 sayılı Sumqayıt 2-ci 20.624 nəfər, 41,86%. 44 sayılı Sumqayıt 3-cü 20.384 nəfər, 40,35%. 45 sayılı Sumqayıt 4-cü 20.738 nəfər, 40,3%. 46 sayılı Sumqayıt 5-ci 20.457 nəfər, 38,55%. 47 sayılı Sumqayıt Abşeron Qaradağ 21.957 nəfər, 39,73%. 48 sayılı Abşeron 1-ci 22.212 nəfər, 44,6%. 49 sayılı Abşeron 2-ci 21.785 nəfər, 43,95%. 50 sayılı Abşeron 3-cü 23.581 nəfər, 43,72%. 51 sayılı Şirvan 19.378 nəfər, 36,14%. 52 sayılı Yevlax 21.584 nəfər, 39,5%. 53 sayılı Yevlax Mingəçevir 20.281 nəfər, 38,78%. 54 sayılı Mingəçevir 18.205 nəfər, 35,14%. 55 sayılı Siyazan Quba Xızı 21.714 nəfər, 42,57%. 56 sayılı Şabran Xaçmaz 18.624 nəfər, 42,8%.
57 sayılı Xaçmaz şəhər 20447 nəfər 41,56%. 58 sayılı Xaçmaz kənd 19888 nəfər 41,41%. 59 sayılı Quba 22613 nəfər 44,38%. 60 sayılı Quba Qusar 22565 nəfər 43%. 61 sayılı Qusar 21797 nəfər 40,84%. 42 sayılı Kürdəmir 20631 nəfər 37,98%. 63 sayılı Hacı Qabul Kürdəmir 22151 nəfər 43,13%. 64 sayılı Salyan 16542 nəfər 31,77%. 65 sayılı Salyan Biləsuvar Neftçala 18110 nəfər 34,7%. 66 sayılı Saatlı 22270 nəfər 43,78%. 67 sayılı Sabirabad 23307 nəfər 43,21%. 68 sayılı Sabirabad Şirvan 24063 nəfər 45,36%. 69 sayılı Biləsuvar 21307 nəfər 39,83%. 70 sayılı Neftçala 19476 nəfər 37,79%. 71 sayılı Cəlilabad şəhər 20535 nəfər 39,99%. 72 sayılı Cəlilabad kənd 19557 nəfər 41,9%. 73 sayılı Masallı Cəlilabad 21514 nəfər 40,76%. 74 sayılı Masallı 20081 nəfər 40,75%. 75 sayılı yardımlı masallı 20507 nəfər 41,3%. 76 sayılı Lənkəran masallı 20110 nəfər 41,68%. 77 sayılı Lənkəran şəhər 20974 nəfər 42,7%. 78 sayılı Lənkəran kənd 20845 nəfər 42,78%. 79 sayılı Astara 21205 nəfər 43,5%. 80 sayılı Lerik Astara 19722 nəfər 41,77%. 81 sayılı İmişli 19330 nəfər 38,5%. 82 sayılı İmişli Saatlı 19930 nəfər 40,73%. 83 sayılı Beyləqan 22500 nəfər 40,15%. 84 sayılı Füzuli 21946 nəfər 40,3%. 85 sayılı Füzuli Ağcabədi 23563 nəfər 43,54%. 86 sayılı Ağcabədi 26054 nəfər 47,31%. 87 sayılı Qobustan Şamaxı İsmayıllı 19005 nəfər 38,11%. 88 sayılı Şamaxı 22098 nəfər 42,86%. 89 sayılı İsmayıllı 19784 nəfər 39,15%. 90 sayılı Aksu 19914 nəfər 38,18%. 91 sayılı Göyçay 23518 nəfər 45,81%. 92 sayılı Göyçay Ağdaş 22185 nəfər 42,1%. 93 sayılı Ağdaş 21081 nəfər 40,8%. 94 sayılı Ucar 21198 nəfər 40,1%. 95 sayılı Zərdar Kürdəmir Ucar 17707 nəfər 33,29%. 96 sayılı Göranbu 22168 nəfər 42,12%. 97 sayılı Tərtər Naftalan Göranbu 23916 nəfər 43,28%. 98 sayılı Bərdə Tərtər 22592 nəfər 42,91%. 99 sayılı Bərdə 23114 nəfər 43,84%. 100 sayılı Göygöl Daşkəsən Kəlbəcər 21278 nəfər 39,57%. 101 sayılı Samux Şəmkir 22341 nəfər 40,95%. 102 sayılı Şəmkir Şəhər 22470 nəfər 41,11%.
103 sayılı Şəmkir kənd 22.059 nəfər 39.48%. 104 sayılı Gədəbəy 18.281 nəfər 38.28%. 105 sayılı Tovuz Gədəbəy 21.742 nəfər 40.46%. 106 sayılı Tovuz 19.107 nəfər 40.2%. 107 sayılı Tovuz Qazaq Aksafa 20.562 nəfər 41.48%. 108 sayılı Aksafa 21.983 nəfər 46.23%. 109 sayılı Qazaq 19.780 nəfər 40.2%. 110 sayılı Balakən 23.906 nəfər 48.8%. 111 sayılı Zaqatala Balakən 19.891 nəfər 38.74%. 112 sayılı Zaqatala 19.480 nəfər 38.81%. 113 sayılı Qax Şəki 23.553 nəfər 43.35%. 114 sayılı Şəki şəhər 19.346 nəfər 35.59%. 115 sayılı Şəki kənd 20.170 nəfər 36.92%. 116 sayılı Qəbələ 23.506 nəfər 43.75%. 117 sayılı Oğuz Qəbələ Şəki 21.873 nəfər 40.12%. 118 sayılı Ağdam şəhər 22.955 nəfər 39.48%. 119 sayılı Ağdam kənd 21.782 nəfər 40.5%. 120 sayılı Cəbrayıl Qubadlı 30.850 nəfər 54.67%. 121 sayılı Laçın 32.442 nəfər 51.2%. 122 sayılı Xankəndi 3.946 nəfər 50.56%. 123 sayılı Kəlbəcər 21.658 nəfər 35.69%. 124 sayılı Şuşa, Ağdam, Xocalı, Xocavənd 27.030 nəfər 43.25%. 125 sayılı Zəngilan, Qubadlı 27.645 nəfər 45.19%. Diqqətinizə görə təşəkkür edirəm.